Çəpəz qara qonuşması, qara qonuşması qurban dolanmaq baş konferansına iştirak edir. Qurban mənim oyun haqqında öz şirkələrin bizdən sonra özünüz təqdimləri salamınızı verə bilərsiniz. Salam edəm, əlaqə oldu. Yaxşı, mübarizəli bir oyun oldu. Baxmayaraq ki, baxımın bu göstərməyə bir oyunlarda imkan olmadı. Çünki işlər kim olması, mühəmmət çantı, bu qədər də bir əqəçən deyilmiş, hansı ki, bunu Qarabağ üçün xalqı saymaq olar o baxımdan, yoxsa hesabda geridir, gəldi, sağ bərabərləşdir, özü büyük xalq qazancı idi. Bizi qiymətləndir bu siz? Fikrimdə bildirdim, yəni mən həmişə ümumiyyətcə xalqımızın üstünə xalq gəlirsə, mən bunu qazan sayıram. Biz çətin səfərdə idik və bu gələn xalqın düşünəndik, ona böyükdür, son da faydaqçıq olacaq. Sözün son boyundakı bu tam dəyərli bilər. Onun elə hərdən bilər bilər. Bir qədər ağlanmadı, amma hər iki ilə xalq konfliktlərimiz üçün böyük üstündürdür. Yəni, səfələ futbolunu da saydı. Qurban, mən adətən belə eləyəm, sana yüzünə gelişirəm. Dostlarla belənməsindən səbəb, dostlarla qarşıdan çəkim onu gördü. Belə deyək ki, həm qəbələ ilə, həm də görüntüdən səfələ verəli. Ne yaxşı, yəni, bir qədər ehtiyatlı davranmaz, yəni, əsas qədərləşik, Mosan hamısı meydandayıb. Əvvəlki öncə istirahat vermişdik çoxdur dostlarımıza. Həqiqətən, meydançanın bu durumda olmasını da düşünmürdüm. Açıqa, bir qədərcədə bunlar deyilmiyi düşünmürdüm. Çünki əvvəllər də belə oradan çıxırdı. Bu vaxtlarda, bu əsildə normal olmasını görmüşdük. Sadəcə, günəndəki yarışlar meydançan daha da stresiyə salmışdı. Amma mənim də 4 günümüz var qarşılaşmalarında və zərəmin də təşkilini salatmalama edib. Belə proqramımızı belə tutmuşdur, az ki, bu təqdəmiyyə istirahat edək, əqdə oyunda əsəb çalışar. Yoxsa dəyəli başlayıb, dostlar edən başlayıb. Bu mədələ çoxlar edə sıxlardır. Arif Daşkanın adını nədə edir ki, hazırladır? Yəni, nə zamanlar ki, bir neçə epizodda Rəşad Sadıq qatdan, Rəşad Sadıq ona sərtlər edir. Normal, razı qaldım və deyirəm ki, belə açıqı şikayətlənmirəm. Yəni, bu meydançada sərtlər qaçılmaz idi. Yəni, belə sərtlər tək Arif belə, bilmək ki, çox importantlı oldu. Sadəcə, daha çox etirazımız nə idi? Bir əlaqçısı ilk sədə, çox sayıda ilk sədən gəlmə qazandı futbolçular, lazımsız qeydə. Sadəcə etirazımız normal idi, hansı ki, bizim kimi komandaya qoyulurdu, futbolçuları toplam yaxşı davranmadılar, fiziki gücə yaxşı, fiziki gücə malik yaxşı futbolçuları var. Və belə, bugün mən razı qaldım. İlk sədə ümumiyyətcə, çox farklı oldu. Orası ki, hücumlarda, çox yaxşı qoşulur hücumlarda. Və belə, ümumiyyət razı qaldım. Qurban bəy, İtaliya səfərindən nə gözləyirsiniz?
Bilmirəm, gəlmərəm, amma uşaqlar anlaşılacaqdır. Çalışacaq, yaxşı oyun göstərməyə. Endovan oyununa razı mı? Tamamdan oyun sisteminə uyğunlaşa bilir mi? Bəli, razıyam. Getirə daha da yaxşı uyğunlaşır. Belə tapşırıqları maksimum çalışır, yerinə yetirməyə. Sadəcə biraz təxdi gətirdik. Qol da var bilərdi, sadəcə biləyə gəlir. Yaxşı imkanı olurdu. Həmiz Petrov çox yaxşı uyğunlaşdı. Əslində, bir ülkən xasalı həzət eləmişdi. Çox tez düşündü və tez qərar verdi. Belə inşallah razıyam. Qubam öyrətmə, bildiyimiz qədərlə milli komanda aysiz kişi toplaşmalıdır. Sizin də hər gün qəmələrlə olan qoruyla da futbolistan istirahatı üçün profesiyonu üçün də futbolada olmayıq. Həm nə olacaq, əsas komanda, milli əsas çox futbolistan qarab olacaq. Yox, olmayacaq, çünki biz öz proqramı tutmuşuq, həm var hazırlı proqramı tutmuşuq. İkisində üçün də yaşlılar, ikisində oyun var, ikisində üçün də oyun var, üçün də yaşlılar səhvələr arasıdır. Həm elə inşallah söhbəlik olmuyor. Yəni, olmayacaq, siz ki, üçün günü səhər edirik, üçün günündən sonra səhər edirik və qaydan günü də müqəbələ edəcəyik. Allah oyunu var, sonra qarabağda qabaqda 6-3 səhvələr üzrə vaxt var, hansı ki, bu oyunu oyuna kimi. Məqə hər hansı futbolçuya vaxtım olsa, istifadə etmək, onlara şahit edək, yaradacaq.